Vətən. Azərbaycanın milli qəhrəmanı Mübariz Ağakərimoğlu İbrahimova ithafən. Atası ona vətən deyərdi. Bu onu sevindirərdi. O gözlər ki doğuluşdan nur gətirdi göylərdən. Ad qazandı atasından. Mübarizsən xilqətən. Zəif vücud, ala gözlər güc aldıqca xudadan alışırdı sanki fanar, İraq düşməz Tanrıdan. Qara dinməz, dərin xəyal, o məşəl baxış qartal, dodaqlarda qönçə məlal, gözlərdə dolğun sual. Bir ting idi, pöhrə idi, günəşə boylanırdı. Duman, çiskin çöhrə idi, xəyalda oyanırdı. İlk müəllim heyrət duydu. Göy dənizdə maraq nə? Şagird sordu. Sorğu buydu. Ana, vətən, torpaq nə? Ana, ata bu torpağın zərrəsidir, buyurdum. Vətən adlı bu torpaqdan boy atdın, dayaq tutdun. O səni bəslədiyi tək, sən də onu sev, oğul. Vətən səni səsləyəndə, uğrunda hazır ol. Əlifbanı öyrənməmiş köksü qalxdı qabarıq. Ovcu boyda ürəyində vətən yazdırdı çocuq. Quş qanadlı nağıl kimi yürüdü ocağına. Atıldı lap körpə kimi öz ana qucağına. Ata, ana, indi bildim vətən sizsiz, sorğusuz. Vətən olmaz heç torpaqsız, vətən olmaz oğulsuz. Nə qədər ki bizlər varıq, vətən də bizdə yaşar. Yerdən göyə arzular da ulduzlara qovuşar. Mübarizlik mübarizin varlığını çulğadı. O göy dəniz burulğanda fırtınalı dalğadır. Hərbə qoşdu zaman onu. Dedi, məqamın çatdı. Odaq gövdə kələz kimi özünü oda atdı. Heç qorxmayın igidlərim, qorxaqdır qarı düşmən. Şuşa, Xocalı, Laçınım gözləyir bizi həmən. Vətənimə göz dikənin gözlərini tökəcəm. Şəhidlərin ruhu məndə, ildırım tək ötəcəm. Daha bir ad qoymuş atam, vətən deyə çağırmış. Vətən deyən o dillərə, o etiqada alqış. Vətənimdə, torpağımda sümsünən soxulcanlar. Budur gəldi vətən oğlu, görün necə can alar. Qırdı, çapdı quzğunları. Gavurları ilcanım. Dodağından nida qopdu. Yaşa Azərbaycanım. Vətən sağ olsun. Qoy vətən. Qışqırıb sustu oğul. Ölüsündən də qorxurdu erməni, o müti qul. Yad elliyə yoxdur aman, ana vətənimizdə. Yaşayacaq mübarizlər bu böyük qəlbimizdə. Bayrağımız tək ucalan, ucalan gövdəmizdə. Çağlayacaq Xəzər kimi o sonsuz göy dənizdə. Nazimə Odlar qızı Qarabağı, 2013-cü il.